Aşağıda A və B vektorları göstərilib. Bu A vektorudur, bu da B. Aşağıdakı diaqramlardan hansında A vektoru - B vektorunu almağın düzgün yolu göstərilib? Gəlin variantlara baxaq. Burada burdakı kimi B vektoru təsvir olunub. Bəlkə bir az yeri dəyişib. Burada isə mənfi A vektoru təsvir olunub. Bu varianta görə mənfi A vektoru ilə B vektorunu toplayanda bu bənövşəyi xətt A-B vektoru olur. Bura yazılanı görməzdən gəlsək, bu variantda əslində mənfi A vektoru ilə B vektoru toplanıb. Yaxud B vektorundan A vektoru çıxılıb. Buna görə də bu variant doğru deyil. Burda -A/B olsaydı, bu variant doğru olardı. Amma bizdən a-x b-nə almağın düzgün yolunu tapmaq istənilir. Bu da doğru deyil. Bu b-a-dır. Gəlin digər variantlara baxaq. A vektorunun başlanğıcından sonuna gəlirik. Bu mənfi b vektorudur. B vektoru tərsinə çevrilib. Deməli mənfi b-nin üzərinə a gəlirik. Başlanğıc nöqtəsindən son nöqtəyə gəlirik. Bu olar a vektoru + mənfi b vektoru. Bu da A vektoru - B vektoru ilə eynidir. Deməli bu variant doğrudur. A vektoru - B vektorunu almağın düzgün yolu budur.